Ağstafada güvəş üzrə turnir təşkil olunub. Turnir Gənclər və İdman İdarəsinin təşkilatçılığı ilə keçmiş idmançı şəhid Turan Məmmədlinin xatirəsinə həsr olunub. Turnirdə şəhid ailələri, vətən müharibəsi qazıları, rayonun Gənclər və İdman İdarəsinin rəhbər şəxsləri, idmançılar, rayon ictimaiyyətinin nümayəndələri və 6 şəhər və rayondan olan 230 nəfər idmançı iştirak edib. İlk öncə şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad olunub. Turnirin açılış mərasimində çıxış edən Gənclər və İdman İdarəsinin rəisi şəhidlərin xatirəsinə baş tutan turnirlərin əhəmiyyətindən danışıb və iştirakçılara uğur arzu edib. Bugün Ağstafa rayon Gənclər və İdman İdarəsi tərəfindən şəhid Turan Məmmətlinin xatirəsinə həsr olunmuş sərbəst güləş üzrə yenitmə və gənclər arasında açıq rayon birinciliyi keçilir. Bugünkü rayon birinciliyində 6 rayon komandası iştirak edir və yarışa 230 nəfər idmançı qatılmışdır. Mənim oğlum da 44 günlük vətən müharibəsində ordu sıralarında idi. Bakıda en sayılı hərbi hissədə gizli rütbəsində idi. Gənclik illərində idman zalında məşğul olub, idmançı olubdur. Ona görə də bu günləri bu yarışın təşkilində əməyə keçən hər kəsə, o cümlədən Azərbaycan Respublikası Güləş Federasiyasına, əlal xüsus da Ağstafa rayon Gənclər Təşkilatının baş dairəsinə təşəkkürümü bildirirəm. Sonda qalib idmançılar rayon Gənclər və İdman İdarəsinin təhsil etdiyi diplom və medallarla təltif olunub. Kamran Əskifarovlu, Rüfət Tağıyev, Elgiz Abdurrahmanlı, Dünya TV.